Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Fransa Almanya'ya Ukrayna kuvvetlerine Leopard tedarikçi şeklinde analoji yardım barədə qərar verməkdə kömək etmək üçün əsas Leopard tanklarını Ukraynaya verməyə düşünür. Oxu24.com xəbər verir ki, bu barədə Politika nəşri yazır. Bu mövzu mürəkkəbdir və Parisdə hələ də həllini tapmayan, amma biz bu barədə düşünürük deyə adının açıqlanmasını istəməyən Fransız rəsmisi nəşrə bildirib. Onun sözlərinə görə bu məsələ Fransa və Almanya hökumətlərinin birgə görüşü zamanı həll olunacaq.